Hörmətli televiziya tamaşaçıları, yenə mən Narın Cüvəliyevanın təqdimatında könlümə elm düşüb verilişi artıq efirdədir. Bax elə bizim də könlümüzə elimiz düşdü, obamız düşdü. Gəldi çıxdıq Azərbaycanın gözəl şəhərlərindən olan elə Şirvan şəhərinə. Bugün də çox maraqlı qonaqlarımız olacaq. Elə özümüzlə Azərbaycanımızın paytaxtı olan Bakıdan gözəl qonaqlarla gəlmişik. Elə bugün bizi burada Akşin Azadoğlu qonaq edəcək. İnşallah birazdan gedəcəyik onların evinə. Görək orada bizi nələr gözləyir, kimlər gözləyir. Və bugünkü verilişimiz mən çox inanıram ki, çox maraqlı olacaq. Və bugünkü verilişimizdə olan qonaqlarım da mənim çox ürəyimcədir. Hər kəsə gözəl istirahətlər arzu edirik. Xeyir olsun. Necəsiniz xanım? Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gününüzə gələk, xoş gününüzə gələk. Bax, gəlib çatdıq Akşin Azad oğlun gilin həyətinə. Çox gözəl həyətləri var. Gözəl insana belə aura bəxş etdi. Necəsiniz xanım? Yaxşı. Yaxşı olasınız. Bir şey də gedib oturub da dünyanın axırında. Hə. Özü burada olmasa da ürəyi buradadır. Özü burada olması da ürəyi buradadır. Bir daha deyirəm ki, mən çox şad oldum ki, elə bugün Azad müəllimin biz evində, həyətində, yurdunda, elindəyik. Özü burada olmasa da elə xanımı deyir ki, ürəyi buradadır. Akşin, nə başın qarışıb qonaqlara? Heç söhbət edirik ki, ata hardadır. Uşaqlıqdan sevinirsən qonaq gələn deyirəm. Sözünüz, evimiz həmişə qonaqlı qaralı olub, həmişə gəlimli gedim. Elə bir gün olmayıb ki, evimiz məsələn boş olsun. Həmişə qonaqlı olub. Ona görə də həmişə qonağa bizə nəyə sağ olsun. Bu mütləq olmalıdır da bizim aramızda. Həmişə bizdə böyük ehtiram olub. Yenə də xoş gəlmişsiniz. Salamlayıram hər birinizi. Elə arzu edirəm ki, həmişə siz gələsiniz bizim evimizə. Çox sağ olun, təşəkkür edirəm. Bir daha xoş gəlmişik. Bu balaca qızı da çəkək. Bu balaca qızımız Akşinin qızıdır. Hörmətli tamaşaçılarımız, Akşin bunu o qədər çox istəyir. Bütün sosial şəbəkələrdə bütün günü bunun şəklini paylaşır. İradə xanımımızın, balaca İradəmizin. Gör nə gözəl şirin baladır. Hə, İradədir, İradə. Gözəl şirin şəkər. Allah saxlasın Akşin, böyük qız olsun. Allah bəxtini versin. Hörmətli tamaşaçılar, bu gün bir əlamətlər günü ki, biz gəlib bura çıxmışıq, onu da birazdan biz sizə deyəcəyik. Mən istəyirəm ki, bu gözəl balanı elə Akşin alsın. Verilişimizin sponsoru Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsidir. Əgər siz evinizin interiyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsinə müraciət edin. Çünki bax, burada sizin üçün çox gözəl şərtlər var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimlər. Kredi şərtləri çox asan, elə mağaza daxili həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Siz istədiyiniz yataq, qonaq, uşaq, yumuşaq mebel dəstlərini elə gəlib Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Hafiz bəyə, Hikmət bəyə elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artıq qapınız döyüldü. İstədiyiniz mebellər artıq qapınıza qədər gəldi, çatdı. Verilişimizin üçüncü sponsoru Salyanda yerləşən Fərid kişi geyimləri dükanıdır. Fərid kişi geyimləri dükanında siz bəylərimizə aid nə istəsəz tapa bilərsiniz. Klasik, gündəlik, idman üslublu geyimlər, şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr,
bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid kişi geyimləri dükkanında əldə edə bilərsiniz. Fərid kişi geyimləri dükkanı Salyan rayonu Xəlilrıza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən M-Bavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəlliyi bəxş edəcək. Evinizin interiyerini M-Bavud və Madeira'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqli mebelləri M-Bavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Səlyanda bu məkana girməmiş, getmək özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Bəli, var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr, M-Bavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyanda yerləşən Fərid kişi geyimləri dükkanında siz gündəlik, idman, klasik geyimləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Siz də xoş günlərinizdə, gündəlik günlərinizdə ürəyinizcə geyinmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid kişi geyimləri dükkanından yolunuzu salın. Dedim ki, mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan, Salyan şəhəri, Xəlilrıza Ulutürk küçəsi. Nömrə 051-884-4494, 050-325-64-63, 070-252-31-22. Hörmətli tamaşaçılarımız, gördüyünüz kimi artıq Akşin Azadoğlunun evindəyik. Bax, bizim üçün gözəl, bax, belə süfrə hazır ediblər. Mən ilə qonaqlarımla birgə gəldim. Doğrudan çox məmun olduq, amma gəldik, gördük ki, ilə Akşinin də özünə uyğun qonaqları var. Və mən istərdim ki, artıq qonaqlarımızı təqdim edim. Mən öz qonaqlarımı təqdim edim, sonra yaxınlaşma Akşinə, o da öz qonaqlarını təqdim etsin. Bugün ilə bax, mənim sağımda əyləşən, bildiyiniz kimi Könlümə Elim Düşüb layihəsinin sponsoru Fərid kişi geyimləridir. Elə bizim Fərid gəlib, bax, burada qonaqdır Şirvanda, Akşin Azadoğlunun evində. Xoş gəlmişsən, Fərid. Çox sağ olun, minnətdaram. Həmişə bu evə xeyirlərə gələr, qardaş. Allah heç bir zaman dərd bala nəsib eləməsin sənə. Daima da üzü belə gülər, gələr, qardaş. Təşəkkür edirik, Fərid. Və bizim nəğməli qonağımız, bayaq mən sizə parkda təqdim etdim, artıq Şirvana biz gələr gəlməz qonağımızı təqdim etdim, Vasif Əzimovu. Demək olar ki, bütün gənclərin, bütün yaşlı nəslin, hər kəsin, Azərbaycanda yaşayan azərbaycanlılarımızın, Azərbaycandan kənarda yaşayan azərbaycanlılarımızın sevimlisi, musiqili meyxana ustası Vasif Əzimovdur. Vasif, xoş gəlmişsən Şirvan şəhərinə. Sağ olun, çox sağ olun. Salamlayıram mən də dostların hər birini. Xeyir işə gələk inşallah. Həmişə şad günlərə gələk, musiqislərimizi xoş gördük hər birini. Dostların hər birini xoş gördük. Bağlı.
Xüsusi xoş gəldiyim. Təşəkkür edirəm. Və mən istərdim ki, Akşinin bir qonağı da var. Mən elə onu özüm təqdim edim. İcazənizlə Akşin. Ağdaşdan da Şirvana qədər gəlib, çatıb bizim Sevindi Ağdaşlı. Mən Sevindi mənə zəng edəndə dedim ki, özünüzü təqdim edərdiniz. Mən adınızı bilim. Dedi Sevindi. Dedim elə mən də sizin səsinizi eşidən kimi sevindim. Biz də sevindik. Və Dünya Televiziyasının əməkdaşları bir yerdə idik. Doğrudan bir neçə saat bizə bu xoş təbəssüm bəxş etdi bu hadisə. Sevindi. Elə biz səni də oradan da Şirvanda görəndə sevindik. Necəsən? Çox sağ ol. Allah razı olsun. Yaxşı. Xoş gördük hamımızı. Akşin qardaşımızın bu günə qonağıyıq. Bayaq qapıdan girəndə gözəl gül balasını gördük. Allahdan arz edəyək. O gül balanın xeyir işinə gələk inşallah. Gözəl qardaşlarımız da hamısını xoş gördük, salamlayırıq. Çox sağ ol, təşəkkür edirəm. Birazdan Sevindi də öz məharətini göstərəcək. Canlı-canlı öz ifaları ilə. Və hörmətli tamaşaçılarımız, qeyd edim ki, bugün çox belə əlamətdar bir günə nəsib olub bizim bura gəlməyimiz. Elə Akşin Azad oğlunun bugün ad günüdür. Birazdan ona bir sürpriz də olacaq. Özünün xəbəri yoxdur, amma ailə üzvləri mənə dedi. Həyat yoldaşı, gözəl göyçək Samirə xanım mənə dedi. Birazdan Samirə xanımın elə Akşinə bir sürprizi olmalıdır. Və elə bu münasibətlə bugün burada gördüyünüz kimi Ağbirçək bir xanım da qonaq gəlib. Elə mən istərdim ki, Akşinin maması, anası, İradə xanıma yaxınlaşaq, elə bu xanımı bizə təqdim etsin. Xanım birinci mənim bibim qızıdır. İkinci yoldaşımın həm anası, həm bacısı, həm tərbiyyətçisi böyüyüb başa çatmaqda. Bu vəziyyətdə, bax, ailəmizin belə gözəl, ağıllı bağlar yetişməyində bu anamızın böyük, mənim indi qanında baldızım sayılır, həm də bibim qızıdır. Amma ailəmizin ağbirçəyidir, yoldaşımın tərbiyyətçisidir. Bütün həyatın, ömrün balaları ilə bərabər yoldaşımı həsr eləyib. Yəni, bundan belə də elə bilirəm ki, nə qədər evimizdə gözəl məclislər olsa, başında o duracaq. Çox sağ olun. Adı? Ağabəyim xanım. Ağabəyim xanım. Elə Ağabəyim xanımı artıq təqdim etdi. Bugün onun da ad gündür. Biz sizə təbrik edirik. Xoş gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun. Siz də xoş gəlmişsiniz. Azadın bu evinə, Azadın oğlu, qızı həmişə belə var olsun, şad olsun. Azad da oradan baxacaq, sevinəcək ki, bunun belə bir qonaqları gəlib. Allah sizi var eləsin, həmişə belə yaxşı məclislərdə olasınız. Akşinin də ad günüdür, birisi onu da təbrik edir. Belə evladının xeyrin görsün, atası anası da Akşinin xeyrin görsün. Azad sağ olsun oradan belə. Bizə nə münasibət görsədəcək, nə tərs sağ olurlar deyəcək. Allah onun canını oradan sağ eləsin, salamat gəlsin evin işinə. İradə də sağ olsun ki, belə bir məclis qurub. Mən xəbərim yox idi. Dünəndən eşitmişəm ki, belə bir məclis olacaq. Mən də sevindiğimdən heç bilmirdim ki, qanadım yox idi ki, uçam gələm həm Akşinin belə bir məclisinə, həm də Akşinin ad gününə belə təbrikinə. Çox sağ olun, təşəkkür edirik. Firuz, mən xarş edərdim ki, İradə xanımı biraz qrupunu çəkin, çünki Azad müəllim oradan artıq kövrələcək, darxacaq. Elə birinci deyir, ananın öz yeri, yarın öz yeri, elə yarın da görsün, biraz qəşəng-qəşəng çəkin İradə xanımı. Mən istərdim ki, artıq keçəm digər qonaqlarımızı təqdim edəm. Dəyərli izləyicilərimiz, biz artıq gəldik Akşinin masası tərəfə ki, artıq o da öz qonağını təqdim etsin. Buyur, Akşin. Nəhəz xanım, əvvəla bir daha sizin yenə salamlayıram. Bütün gələn qonaqlarımızı, dostlarımızı, sənətçi yoldaşlarımızı. Xoş gəlmişsiniz bir daha bizim evimizə. Həmişə siz gələsiniz. Bu ev həmişə, bayaq da qeyd elədim ki, qonaqlı qaralı olub. Həmişə də sevinclə qarşılamışıq bütün qonaqlarımızı. Yenə mən hamısına xoş gəlmişsiniz deyirəm. Elə həmişə belə gözəl məclislərə gələsiniz və fürsətdən istifadə edib elə həm öz adımdan, həm də atamın adından. Yəni, indi atam olmasa da burada, yəni mən buradayam. Söz yox, atam olsaydı, lap bir başqa olacaqdı. Bilirəm. Yəni, özünüz də bilirsiniz onu. İndi biz də əlimizdən gəldiyi qədər düzüb qoşmuşuq. Çox sağ olun, hər şey əladır. Yəni, qonaqlarımıza gəldikdə mənim əvəzimdən Sevindi qardaşımı təqdim elədim.
Ve bizim daha bir musiqili qonağımız mənim dəvətimlə təşrif buyurmuş Rövşən bəy bu günləri bizim həm zurnada, həm sazda başqa nəfəsli alətlərlə ifa edir, amma ki bu günləri yəqin ki sazda, zurnada olacaq da ifalar. Mən özüm də ki aydın məsələdir. Sən özün də heç də aydın məsələdir. Qırıb keçəcəksən reytingləri. Nazənin xanım o qədər aksiyonu təriflədi ki O qədər aksiyonu təriflədi, ay nə gözəl səhniyə yaraşır, nə gözəl səsi var. Artıq doğrudan da çox gözəl performans nümayiş etdirdi aksiyon. Və mənim digər qonağım isə Azərbaycanda və Azərbaycandan kənarda tanınan, sayılan, seçilən klarinet ustası Zahid Qubadlıdır. Xoş gəlmişsən Zahid Şirvan şəhərinə. Çox sağ olun, Ağız xanım. Yenə Axşın qardaşıyla salamlayıram, mən Axşın atasını tanıyıram. Gözəl müğənnimi sileceğim indi. Hal-hazırda Vladivostokdadır mən bilən. Orada da mənim dostlarım var. Yeri gəlmişəm. Onları da salamlayayım orada. Cavanşir qardaşımızı, İlyasın Üçləti, Əmirzə qardaşımızı. Və onu deyim ki, Axşın atası çox gözəl sənətkardır. Həqiqətən sənətkardır. İndi inşallah ki, Axşın da onun oğludur. Həm o günü də bugün, həm də inşallah prinsəsinə işləri yaxşıdır. İnşallah. Təşəkkür edirəm bir daha. Gəlirik. Gör nə var, gör nə var, gör kim var burada. Dünya televiziyasının hər zaman dəyərli qonaqlarından olan gözəl göyçək Lətafət xanım Məhərrəmdir. Gözəl mahnıları, gözəl səsi, gözəl insanlığı, gözəl analığı ilə hər zaman seçilən, necə deyim, çox gözəl xanımdır da, çox fərqli bir xanımdır. Xoş gəlmişsən Lətafət xanım Şirvan şəhərinə, elə Akşin Azadoğlunun bugün ilə gəlib çıxmışıq ad gününə öz təəssüratlarını bizimlə bölüşərdi. Narınç xanım, ilk öncə sizə təşəkkür edirəm bu gözəl təqdimata görə və məni bu gözəl ocağa dəvətiniz üçün sizə sonsuz təşəkkürlərim var. Mən rəsimdə gördüm, Azad atanım salamlayırıq efir vasitəsindən, canı sağ olsun deyirik. Bugün onun ocağındayıq. Nə xoş bizə, gözəl gündə biz bugün yığışdıq bu gözəl insanlarla, musiqiçi dostlarımızla, sənətçi dostlarımızla. Akşın, sən təbrik edirəm. Gözəl insan və mən sizin böylərinizə, İradə xanıma can sağlığı deyirəm. Bizi çox gözəl qarşıladı, çox gözəl qarşıladı. Balaca balanı, İradə balanı öpürəm, bağırma basıram. Bugünlər olsun ki, Narınç xanım, bizə zəng vurub deyəsiniz ki, Akşının balasının ad günüdür, xeyir məclisidir. Biz də bu gözəl insanlarla, Ağbirçə yanımla inşallah ki, yıxşaq bu ocağa. Həmişə ocağınızdan toybusat səsi gəlsin. Təki işiniz bizə düşsün, qapınızı biz döyək, musiqiçilərlə çıxan. Mən də sizə təşəkkür edirəm və artıq istərdim ki, elə Akşin öz musiqiçilərini təqdim etsin, təqdimata keçsin öz musiqiçilərin və keçsin gözəl bizim üçün o ifalarından elə ev sahibi olaraq birinci Akşinə verək də biz. Bugünkü sözü də, sazı da, hər bir şey. Buyur Akşin. Deməli, bu günləri Şirvan ansamblı bu günləri inşallah bizləri feyziyab eləyəcək. Telman müəllimin rəhbərliyi ilə Nağara ifaçısı, Nağara müəllimi və mən onu qeyd edeyim ki, Şirvan şəhərində nə qədər gənc Nağara ifaçıları var, hamısının ilk müəllimi Telman müəllim olub. Bir Telman müəllimi alqışlayaq və Telman müəllimin rəhbərliyi ilə bu günləri Şirvan ansamblı inşallah müğənnilərimizi ilə məni də gözəl müşahidə edəcəklər və istərdim bir-bir təqdim edeyim. Müşahiyyətdə sintizatorda, yəni müşahiyyətçimiz Fərhad günləri inşallah Nağarada, Qoşa Nağarada daha doğrusu ilkin qardaşımız Kitarada Şahmar Klarnetdə Vidadi qardaşımız deməli həm sintizatorda, həm qarmonda Rəsul qardaşımız, həm də Rəsul da musiqi müəllimi kimi çalışır bizim Şirvan musiqi məktəbində və səs rejissorumuz Royal qardaşımız. Belə. Təşəkkür edirəm o gözəl təqdimata görə və mən də bir daha musiqiçilərimizi salamlayıram. Mən istərdim ki, elə Rövşən də Şirvan şəhərindəndir. Rövşən müəllim də öz ürək sözlərini desin. Bax bu qonaqlarına, Dünya Televiziyasına, Dünya Televiziyasının tamaşaçılarına. Buyurun, Rövşən müəllim. Çox sağ olun. Xoş gəlmişsiniz. Yəni, mən bu ailənin təməlin qurulmağında mən burada iştirak eləmişəm. Bəlkə bu ailənin ən yaxınlarından biri mən olmuşam. Azad İlk dəfə ansamblla qurulanda, mən bəlkə Azadla bir yerdə olmuşam.
Mən bu timsalda Akşin'i təbrik edirəm. Ad günündə təbrik edirəm və ona gələcəkdə bu sənət yollarında uğurlar arzulayıram. Gözəl bir kollektiv və Akşin düz qeyd elədi, müəllim kollektividir. Bir var musiqini öyrənənlər, bir də öyrədənlər. Bunlar musiqini öyrədənlərdir, dərsiz verənlərdir. Gözəl bir kollektivdir. Allah sizə abandı eləsin. Uğurlu yollar. Allah sizin də canınızı sağ eləsin. Xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirik. Təşəkkür edirik bir daha hər birinizə.
sen özün çemen çiçeği gül bahanedir bütün semenlerin gözü yumudu gül de hanedir. İstərdim ki, qonaqlarımızdan Akşinin o gözəl ifasına gözəl bir alqış gəlsin. Doğrudan da çox gözəl ifa etdin. Çox gözəl mahnılar seçmişdin. Seçimin də gözəl idi. Ümumiyyətlə, səsin, avazın hamısı bir-birini tamamladı. Fərdi, bəyəndin? Əla, səsinə qüvvət, qardaş. Mən istərdim ki, elə Akşinin o gözəl ifalarından sonra Vasif Əzimov da öz ifalarını canlı-canlı ifaları ilə sizləri feyzəb etsin. Bilirəm ki, artıq Vasifin ifasını gözləyən tamaşaçılarımız çoxdur. Çok
olsa seven sevdiğine, vefasız olsa melekler canını götüren zaman canın yana. Ben canı eşk değil belasız olsa, kedersiz riskisiz cefasız olsa, seven sevdiğine vefasız olsa melekler canını götüren zaman canın. Yaşama mehdime yazdı, sen unutulmakta olan demli dünen sen. Artık ölen eşkimizin mezar kazma, belki benim günahlarımla bir sensen. Belki de sensiz yaşama mehdime yazdı, sen unutulmakta olan demli dünen sen. Artık ölen eşkimizin mezar kazma, sen de giderken demedin belki gelersen. Beslemedin mi ölerim sensiz azalım. Neydi neler çektiğimi sen de bilersen. Ne demekti yaşamak bensiz azalım. Sen de giderken demedin belki gelersen. Beslemedin mi ölerim sensiz azalım. Neydi neler çektiğimi sen de bilersen. Ne demektir yaşamak bensiz azalım. Ne demektir yaşamak bensiz azalım. Belki benim günahlarımla bir sensen. Belki de sensiz yaşamak bahtime yazdı. Sen unutulmakta olan demli dünen sen. Artık ölen eşkimizin mezarı kazdı. Daha beni yaktarma, beni yaktarma. Düşürme hasret çekeceğim, belki de eziyet çekeceğim. Seni de hasret çekeceğim ben, ben, ben. Daha beni yaktarmam, beni yaktarma. Daha bana yalvarma gülüm, bana yalvarma. Daha beni yaktarmam, beni yaktarma. Daha bana yalvarma gülüm, bana yalvarma. Gözyaşım akmardı derya kimi. Vefa yoktu sende de dünya kimi. Gözyaşım akmardı derya kimi. Ben ne bileydim ki sen...
senin yanında. Yok değerim değersiz eşya kimi. Ben ne bileydim ki senin yanında. Yok değerim değersiz eşya kimi. Biz yaşadık bir kere. Yokta kalan hatıralar. Anlayacaksan geceler. Sen sen sen. Üşürme hasret şekeşem. Belki de ezge şekeşem. Sana da kaç şekeşem. Ben ben ben. Daha beni yaktarma. İzleyicilerimiz, bu güzel Vasif bu güzel ifalarından sonra bah musikçilerimizin gözü Kristal Apşeron'dan Sumgayıt'ta yeni yaşayış kompleksi. İndi 9. ve 10. mikrorayon layihəsində hayal etdiyiniz mənzil. Almanya, İtalya ve İspanya istehsalı materiallarla tam təmirli. Üstelik Türkiye istehsalı mebellerle elde edebilirsiniz. Mənzilleri heç bir ilkin ödeniş etmeden 20 ilə dək sadeleştirilmiş. Manatla ödeme şartlarıyla elde etmeye tələsin. Müşahidindən sonra mən istərdim ki artıq Zahid müəllimə də söz verək. Zahid müəllim də öz sözünü desin klarnetlə. Mənim duvaram ki hər bir kəsin öz izləyicisi olduğu kimi elə Zahid müəllimin də öz izləyiciləri, fanatları var. Keçək Zahid müəllimin klarnetdə gözəl bir ifasına. Buyurun Zahid müəllim. Alqışlarınızla. Thank you.
dinleyicilerimiz, mən deyərdim ki, bu möhtəşəm ifaya, klarnet də möhtəşəm ifaya bir gürültülü alqış istəyirəm. Doğrudan da çox gözəl, çox gözəl ifa etdiniz. Təşəkkür edirəm Zahid müəllim, həqiqətən də. İstərdim ki, elə Akşinin anası İradə xanım gəlsin. Lətafət xanım indi gözəl biz üçün mahnılarını ifa edəcək. Lətafətin bir mahnısı var, mən ondan ürəyim gedir. Deməyəcəm, hansıdır, görüm onu ifa edəcək ya yox. Akşin, artıq ana da gəldi. Bayaqdan Azad müəllim zəng-zəngin arxasıca, hörmət tamaşaçılarımız. Çünki çox narahatdır, elə məndən soruşur. Siz necə qarşılayır Akşin? Deyirəm, çox, hər şey yüksək səviyyədə, hər şey gözəldir. Amma mən istərdim ki, Akşin bizi bu dəqiqə izləyən, ekran qarşısında izləyən elə Azad müəllimə, onun dostlarına, onun yaxınlarını bir-bir buradan təqdim etsin və onlara da biz salamlarımızı göndərək. Bəli, Narınç xanım, düzgün vurğuladınız. Atam və atamla bərabər bir neçə insan, bəli, ekran qarşısında əyləşib bizi izləyirlər. Və hal-hazırda atam Vladivostokun Surusku şəhərindədir. Və mənim qaynatam müqəddəs müəllimlə bir yerdədirlər. Elə mən fürsətdən istifadə edib müqəddəs əmini, atamı buradan salamlayıram. Və bizim yeni qohumlarımız, qudalarımız, yəni mənim orada qaynım Rusiyada prokuratura işçisidir. Və o təzəlicə nişanlanıb, mən fürsətdən istifadə edib elə onun da yeni qohumlarını, yəni qaynatası Kərəm müəllimi, qaynanası İradə xanımı salamlayıram buradan efir vasitəsilə və nişanlısı Aynur xanımı salamlayıram. Bizi əlbəttə ki, onlar izləyəcəklər. Və orada atama çox böyük dəstək olan insanlar var. Və ilk dəfə atam ora gedəndə, deməli, Xabarovski şəhərinin Kamsabovski, mən necə deyim, yəni şəhəridir də, Xabarovskinin vilayətində. Kamsabovskida da atama çox böyük dəstək olan insanlar vardı və onlardan biri də elə bizim öz şəhərimizin, necə deyim, oğullarından, yetirmələrindən biri olan Elşən Mamedov. Mən Elşən əmini də salamlayıram. Elşən əmi həqiqətən atama çox böyük dəstək olub orada və atamı ora dəvət edib, onu dəstəkləyən Azərbaycan cəmiyyətinə öz təşəkkürümü bildirirəm. Əlbəttə ki, onlar hamısı bizi izləyirlər. Dünya TV-ni hər yerdə izləyirlər. Azərbaycanda çox adam bilə bilir, tək Azərbaycandan, amma Dünya TV-ni bütün dünya izləyir. Çünki oradan zənglər gəlir ki, biz sizəni izlədik. Mən fürsətdən istifadə edib elə atam Azad Şirvanlının ətrafında olan adların çəkdiyim bütün insanları salamlayıram və hər birinə öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Çox sağ olun. Biz də öz növbəmizdə Rusiyada yaşayan, kənarda yaşayan, demək olar ki, Azərbaycanlarımızı, dünya televiziyasını izləyən bütün Azərbaycanlıları, bütün izləyicilərimizi mən də salamlayıram. Qəriblikdə olan Azərbaycanlarımızın hər birinə can sağlığı arzu edirəm. Elə arzu edirəm ki, bax, belə bir-birimizə hər zaman dəstək olaq. Necə ki, elə Azad Şirvanlıya, Akşinin atası Azad Şirvanlıya dəstək olublar. Elə hər zaman bir-birimizə dəstək olaq. Lətafət xanım, buyurun, elə öz məharətinizi göstərin. Gələn fina bu gərək yar yarımda bu gərək Gələn fina bu gərək yar yarımda bu gərək Zərrəcə eşq olan dərya gərək bu gərək Zərrəcə eşq olan dərya gərək Necə-necə ay, necə-necə, necə-necə ərzəyib Ərzim yarə, ərzimi ərzəyib Eyləsin can
Gözümün yaşını silə bilmir ama gönlümə silim seni ata bilmir. Gözümün yaşını silə bilmir ama gönlümə silim seni ata bilmir. Her gün her an seni görə bilmir. Qalib gəl ömrüm günüm dözə bilmir. Her gün her an seni görə bilmir. Qalib gəl ömrüm günüm dözə bilmir. Ayılırım bu cam gözəl kızılı şeydir sözə. Azərbaycanımız. Sağ olun dostlar. Verilişimizin sponsoru Salyanda yerləşən Embalut və Madera mağazalar şəbəkəsidir. Əgər siz evinizin interiyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Embalut və Madera mağazalar şəbəkəsinə müraciət edin. Çünki bax burada sizin üçün çox gözəl şərtlər var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimlər. Kredit şərtləri çox asan, elə mağaza daxili həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Siz istədiyiniz yataq, qonaq, uşaq, yumuşaq mebel dəstlərini elə gəlib Salyanda yerləşən Embavud və Madira mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Hafiz bəyə, Hikmət bəyə elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artıq qapınız döyüldü. İstədiyiniz mebellər artıq qapınıza qədər gəldi, çatdı. Verilişimizin üçüncü sponsoru Salyanda yerləşən Fərid kişi geyimləri dükanıdır. Fərid kişi geyimləri dükanında siz bəylərimizə aid nə istəsəz tapa bilərsiniz. Klassik, gündəlik, idman üslublu geyimlər.
şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr. Bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid kişi geyimlər dükanında əldə edə bilərsiniz. Fərid kişi geyimlər dükanı Salyan rayonu Xəlil Rza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən Embavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embavud və Madeira'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Hələ mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Məsələsən, Səlyanda bu məkana girməlik, getmək özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən sizin qardaşlarımız. Var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyanda yerləşən Fərid kişi geyimləri dükanında siz gündəlik, idman, klasik geyimləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Siz də xoş günlərinizdə, gündəlik günlərinizdə ürəyinizcə geyinmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid kişi geyimləri dükanından yolunuzu salın. Mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan Salyan şəhəri Xəlil Rza Ulutürk küçəsi. Nömrə 051-884-4494, 050-325-64-63, 70-252-31-22.
keçən verilişimizdə artıq Biləsuvarda, Bərdədə biz çəkilişlərdə olduq. Mən Biləsuvar, Bərdə niyə deyirəm? Çünki biz başqa şəhər və rayonlarımızda çəkilişlərdə olanda Axstafa, Neftçala. Amma mən ilk dəfə olaraq nömrəmi, WhatsApp nömrəmi Bərdə çəkilişində qoydum. İnanın! Bəlkə 10 minlərlə SMS yalnız bizdən oynaq mahnı istəyirdi. Narınç xanım, Yanıq Kərəm Ruhan döndərməsi. Mən də deyirəm ki, baxın, bizim verilişimiz canlı deyil. Mən çox böyük məmnuniyyətlə istərdim. Amma görürüm ki, xalqımızın artıq buna tələbatı çoxdur. Oynaq mahnılara tələbatı çoxdur. Bilirəm ki, Zahid müəllimin ifasında mahnılarda artıq hamı rəqs edib. Hamı rəqs edib, SMS-lərin də ardı, sırası dayanmır. Azərbaycanın bütün bölgələrindən, Rusiyadan, Almaniyadan, Gürcüstandan hər yerdə bizə SMS-lər gəlir. Hər birinizə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm ki, siz elə bizim bu verilişimizi izləyirsiniz, öz dəyərli vaxtınızı ayırırsınız. Və elə buyurun, Rövşən müəllim, siz də gözəl ifalarınızdan birini bizim üçün ifa edin. Kristal Apşeron'dan Sumgayıt'ta yeni yaşayış kompleksi. İndi 9. ve 10. mikrorayon layihəsində hayal ettiğiniz mənzil. Almanya, İtalya ve İspanya istehsalı materiallarla tam təmirli. Üstelik Türkiye istehsalı mebellerle elde edebilirsiniz. Mənzilleri heç bir ilkin ödeniş etmeden. 20 ile dek sadeleştirilmiş. Manatla ödeme şartlarıyla elde etmeye tələsin.
Mən əminəm ki, Rövşən müəllimin o gözəl ifasında hər kəs rəqs etdi. Çünki mən də artıq yerimdə dayana bilmirdim. Çünki, bax, belə ruhani döndərməsi, yanıq kərəm, elə mənim sümüyümə düşən havalardır hər biri. Çox gözəl, Rövşən müəllim, əlinizə sağlıq. Bir alqış Rövşən müəllimin şərəfinə, həqiqətən də alqışlara layiqdir. Çox gözəl sazda, zurnada, çox gözəl ifa etdiniz. Mən sizə dərin təşəkkürümü bildirirəm. Və sevindi, deyirəm ki, bəlkə bizi sevindirəsən o gözəl ifalarınla. İnşallah. Bitmez, bitmez, bitmez. Ben de yalnız senin
gidiyor. Sen korkursan eyb yok. Ben severim ikimizin yerine. Ben severim ikimizin yerine. Hanım, sizin nə sözünüz var? Yenə də bax mən görürəm ki, narahatsınız. Artıq Azad müəllimə öz sözlərinizi göndərmək istəyirsiniz. Buyurun. Yox, narahatçılığım yoxdur. Xoşdur sizin bizə gəlişiniz. Mən fəxr eləyirəm Akşinlə də, Azadla da. Ona görə ki, bizim ailəmizin bu cür gəlib yüksəlməyə səbəb olan ancaq Azadla Akşindir. Ona görə ki, Azərbaycanda yox, bütün xarici devletlerde de Akşinlə Azad bizim ailemizi her yere tanıttırıb. Təkcə Akşini yox, fəxr eləyirəm ki, Azad kimi ailem var. Evimizin başçısı var, evimizin çırağı var. Thank you.
Güzel ifalarına göre indi Vasif bizim için ne söyleyecek? Yolumuzu bu Şirvan şehrine saldık. İnnen bele senin yadında kaldık. Ayakşin evimde konağın oldu. Ayakşin evimde konağın oldu. Bizden sana bir ömür hüyü hatıra. Senden bize ne kalacağız bilmire. Bizden sana bir ömür. Kim olacak bilmem. Sevgide kim dostu kim mutlu. Peşimahım kim olacak bilmem. Hoş gelmişsen ay kudam ay. Gelişine çok şadım ay kudam ay. Hoş gelmişsen ay kudam ay kudam ay. Gelişine çok şadım ay kudam ay kudam.
sen de serenla ki sözün biz diğeri gezmen. Bir gün varmış dostlar yığı bir yere. Gedey kezey biz kızı dağlar bey. Biz şey onun senin bulaklar. Gedey kezey biz kızı dağlar bey. Biz şey onun senin bulaklar. Zahid müəllim bir hay verək haya düşək. O gün olsun Qubadlı da toya düşək. Anadır arzulara hər zamanlara. Danışan dil dolan darşanlara. Qarabağca qarabağda. Anadır arzulara hər zamanlara. Danışan dil dolan darşanlara. Qarabağca qarabağda. Niyet edib yetişmişim mənzil. Deyirəm ki ayrı öşəm verək əl ələ. Dilaş telli sazım Şirvan elində. Dilaş telli sazım Şirvan elində. Gəl gedək Qazağa bir salam verək. Gedək Qarabağa bir salam verək. Gözəl xanımdır, o mənim canımdır. O gözəl xanımdır, o bizim canımızdır. Mən istəmərəm ürəkdə deyinəsənsən. Gərəkdir ki dost kimi sevinəsənsən. Gərəkdir ki dost kimi görünəsənsən. Ay sevindik həm meşə sevinəsənsən. Amin, amin, ilahi. Kəsə şahkararam istedadımdan. Fərid elə bilmə çıxmışsan yadımdan. Kür qırağı sərindir. Girmə suyu dərindir. Girmə suyu dərindir.
mənə plan qurmuşsan, oynamaqdan lah özünü yormuşsan, nə boynu büküb qırağda durmuşsan. Narınca bax narınca, saxlaram salınca, saxlaram salınca, qalan canım çürük, səndən cavab alınca. Hey! Xoş arzu diləsin, Allah onun ömrünə nur çiləsin, Allah onun ömrünə nur çiləsin, Allah cəmi analarımızı var eləsin. Anam mənim, canım mənim, anam, anam, anam mənim, çox sevinir anam mənim. Xoş arzu diləyirsən, sən hamının ağ bir şey gərəksən, sən bizim azadəmimizin ürəyisən. Bibi, bibi, canım, bibi, canı sənə qurban, bibi, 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 canım, bibi, canı sənə qurban, bibi. Səslədinsin, hörmətlərin ürəkdə bəslədinsin, əgər cənnət görmək istədinsin. Şirvana gəl, Şirvana gəl, Şirvana gəl, Şirvana, Şirvana gəl, Şirvana gəl, Şirvana gəl, Şirvana. Ay gərək biraz deyim, gülüm şən oxuyum, Şirvan ansamblına tən oxuyum, Şirvan ansamblına tən oxuyum. Bir gün balovuzun toyunda mən oxuyum. Əl çalın, əl çalın, əl çal dey oynasın, yetişsin burada, arzu kam qalmasın. Əl çalın, əl çalın, əl çal dey oynasın, yetişsin burada, arzu kam qalmasın. Təşəkkür edirəm, var olun. Bildiyiniz kimi bugün Akşin Azadoğlu'nun ad günüdür. Ama hayat yoldaşının ona sürprizi var. Bax, artık göründüyüm ki, Bibinin de bugün ad günüdür. Bibinin tortunun artık şamları yanır. Mən Bibi, sen de gel bizim yanımıza. Çok xahiş edirəm. Sen de gel. Ve indi hayat yoldaşının Akşin'e hediyesi var. Sürprizi var. Mən istedim ki, sürpriz gelsin. Alqışlarınızla göre artık bu ne sürprizdir? Hayat yoldaşı güzel tort hazırlayıb. Action için happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday Action. Yoldaşı bu sürprizi hazır edib. Gözəl bir tort. Akşinin bax gözəl qızı da gəlib. Bax gözəl qızı da gəlib. Atası ilə bir yerdə tort kəsin. Keçin siz, keçin, keçin. Mən istəyirəm ki, artıq Akşin tortu kəssin. Bax öz gözəl qızı ilə, maması ilə, bibisi ilə siz də bibi yaxınlaşın. Alqışlarınızla tortumuzu kəsək. Alqışlarınızla. Verilişimizin sponsoru Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsidir. Əgər siz evinizin interiyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsinə müraciət edin. Çünki bax burada sizin üçün çox gözəl şərtlər var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimlər. Kredit şərtləri çox asan, elə mağaza daxili həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Siz istədiyiniz yataq, qonaq, uşaq, yumuşaq mebel dəstlərini elə gəlib
Salyanda yerleşen Embavud ve Madira mağazalar şebekesinden elde edebilirsiniz. Hafiz Bey'e, Hikmet Bey'e elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artık qapınız döyüldü. İstədiyiniz meybillər artık qapınıza qədər gəldi, çatdı. Verilişimizin üçüncü sponsoru Salyanda yerleşen Fərid Kişi Geyimləri Dükanıdır. Fərid Kişi Geyimləri Dükanında siz beylerimize aid ne istəsiniz tapa bilərsiniz. Klasik, gündelik, idman üslublu geyimlər. Şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr, bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid Kişi Geyimləri Dükanında əldə edə bilərsiniz. Fərid Kişi Geyimləri Dükanı Salyan rayonu Xəlilurza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə 1-ci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən Embavud Madera mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəlliyi bəxş edəcək. Evinizin interiyerini Embavud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madera mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Hələ mübariz. Sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Salyanda bu məkana girməlik, getmək özü günah. Günah. Çünki bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun. Şafiyyətli bunu ərsəyə gətirən bizim qardaşlarımız. Hə, var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyanda yerləşən Fərid Kişi Geyimləri Dükanında siz gündəlik, idman, klasik geyimləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Siz də xoş günlərinizdə, gündəlik günlərinizdə ürəyinizcə geyinmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid Kişi Geyimləri Dükanından yolunuzu salın. Bildim ki, mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan, Salyan şəhəri, Xəlil Rıza Ulutürk küçəsi. Nömrə 051-884-4494, 050-325-64-63, 070-252-31-22. Şöhrətim, şanım mənim, halı pərişanım mənim. Ay şöhrətim, şanım mənim, halı pərişanım mənim. Küsün mənlə özgə. Sen dön sen de meğer
gözlerimi dağıdım benim. Ay eller, gemimi dağıdım benim gözümün önünden. Koca alır anam, gözümün önünden koca alır anam.
tamaşaçılarımız, bildiyiniz kimi bugün biz Şirvan şəhərində Akşin Azadoğlunun evində qonaq olduq. Çox səliqəli, çox maraqlı bir verilişimiz oldu. Elə sonda Lətafət xanım Məhərrəmlinin o gözəl ifası, mənim ən sevdiyim mahnıda intizar mahnısı, elə mənim istəyimlə Lətafət bunu ifa etdi. Çox gözəl də alınıb. Lətafət, təşəkkür edirəm sənə və buradakı bütün qonaqlarımıza təşəkkür edirəm. İlk öncə Azad bəyə təşəkkür edirəm. Bax elə bu qonaqlığı təşkil elədiyi üçün Azad müəllimin oğlu Akşin Azadoğluna təşəkkür edirəm. Onun bütün ailəsinə təşəkkür edirəm. Musiqiçilərə özlərinin təşəkkürümü bildirirəm. Şirvan ansamblinə özlərinin təşəkkürümü bildirirəm. Rövşən müəllimə təşəkkürümü bildirirəm. Zahid müəllimə, Lətafət xanım Məhərrəmliyə. Bax bu sevindiyi Ağdaşlıya dərin təşəkkürümü bildirirəm. Bizim Vasif Əzimova dərin təşəkkürümü bildirirəm və bildiyiniz kimi verilişimizin sponsoru Salyanda yerləşən Embadı Madera mağazalar şəbəkəsi və Fərid kişi geyimləridir. Elə Fərid kişi geyimləri dükkanının sahibi, bax elə mənim bugün də qonağımdır Şirvanda, elə Fərid özü də bugün bizim bu qonaqlığımızda iştirak etdi. Fərid ürəyincə oldu. Əla, minnətdaram. İlk öncə qardaş, sənə minnətdaram. Akşin, birinci növbədə güllər üzünlə qapı bizim üzümüzü açdın qardaş. Allah sürəcə hər zaman belə halal ruzi ilə bol eləsin qardaş. Allah səsə qüvvət versin. Qonaqlara minnətdarımı bildirirəm. Allah ifa eləyən səsinizi var eləsin sizin. Qardaş Vasif sənin. Daima məclislər nəsib olsun sizə. Çox sağ ol, mən də bir daha könlümə elim düşüb verilişinin sponsorlarına, Embad və Madera mağazalar şəbəkəsinin Salyanda yerləşən filialına, Hafiz bəyə, Hikmət bəyə və Fərid kişi geyimlərində təbii ki, Fəridə və atası bəylər müəllimə dərin təşəkkürümüzü bildiririk və elə bununla da Şirvanda olan qonaqlığımız, Şirvanda bizim bax bu gözəl məclisimiz deyə, qonaqlığımız deyə, axır ki sona çatdı, səyahətimiz bir Şirvan şəhərində də bax belə sonlandı. Deyirlər ki, həyatda heç bir şey dəqiq deyil, hər bir şey nisbidir, dəqiq olan zamandır. Verilişimizə ayrılan vaxtımız artıq bitdi, mən istəməzdim, çünki çox gözəl, maraqlı qonaqlarım var idi. Amma biz artıq gedirik neynəməyə? Şirvanın özünə məxsus olan yeməklərindən dadmağa. Hələlik.